Yani başka hiçbir yer olmaz. Sen gittiğin mesela şey. Yürü. Sen gittiğin. Yürü gitti. Yürü gitti. Hem mesuliyetlisin diye. Hadi sen de. Burada. Bak, yüzüm gelir. Ha? Bir de sen koş olduysa Uğur. Benim davranma da var. Kanalıdan spor. Eğer Uğur koş olduysa. Bir de sen de. İkimiz de getir. Bir de çıkıp ikimiz buraya getir. Biriniz. Hayır, zaten bir asfalt oldu bu. Aha, sabahları bu yolcu atsak olacak. Tabii, Gördün ki biri senden kabaklandı. Uşu geldi bana keşif kesin. Ben yahut bir sen keştin. Hüseyin, sen. David, sen bu ülkeki yavaşlık kedilerin Hüseyin. David, motor işin aynı. Sen, işte. Tamamdır dostlar, Bakü Spot TV YouTube kanalı ve Sport Polis 105 FM YouTube kanalının beraberliğiyle her bir direkten sağlayıyoruz. Ve bugünün meşkinden yayımıza başlıyoruz. Canlı şerhimize başlıyoruz. Rasul Halıgov'un kameramanlığında Anar Nebi'nin şerhinde Spor Polis 105 FM ve Bakü Spot TV çekilişlere başlıyoruz. YouTube kanalı vasıtasıyla beraberliğimize başladık. Evvela diyeyim ki Bakü Spot TV YouTube kanalına abone olup videolarımızı, çekilişlerimizi izleyebilirsiniz. Bakü Spot TV YouTube kanalına abone olabilirsiniz. Ve aynı zamanda Sport Plus 105 FM YouTube kanalında abone olup videolarımızı, çekilişlerimizi oradan da izleyebilirsiniz. Her haftanın çarşamba akşamı saat 15.05'de Azerbaycan Radyosu 105 FM'de de siz Sport Plus Live'ını dinleyebilirsiniz. Meşk'ten yayımıza başlayırız. İlkin meşk prosesi devam ediyor. Bu arada sabahları Bakü Sporting Futbol Klubu'nun müvafik yaş grupları yoldaşlık maçlarına çıkacak. Bu 10 komandamız Ruslan 93 İdman Kompleksinde yoldaşlık maçı geçirecek. Müvafik olarak komandalarımız Start United, Sabail Futbol Klubları var. Yoldaşlık karşılaşmaları geçirecek. Görüntü de hal-hazırda uşaqlar. Məşqi pozmamağa, məşqin içində nə baş verdi burada? Gedə-gedə sizə təqdim edirik olanları. Toplu çalışmalar gedir. Bu futbol maçında xeyr, futbol maçı deyil, sadəcə olaraq bu məşq prosesində olan futbol maçıdır, bəli. Hə, məşqin içində futbol maçı. Təbii ki, təbii ki. Bu da hansı qarşı bir komanda yox. Hamısı Bakü Sporting'in çocuklarıdır. Bəli, bəli. Öz aralarında məşq prosesində məhz futbol. 4-ün 4-ə, 5-in 5-ə. Gələn baxaq görə neçə neçə oynayırlar. Deməli, sağ tərəfdə və sol tərəfdə. 9-un 9-a hal-hazırda maç gedir. 9-un 9-a. Bəli, bəli. Bu 12 komandası, 11 komandası. Bu 11 komandası. Bu 11 komandasının məşq prosesidir. Bau! Canlı yayında böyle şeyler olur. Ne oldu? Ve kırmızılar ve yaşlılar hal-hazırda oynuyorlar. Kapçıların performansına bakak göre ilerleyen degelerde onlar seyirler edeceklerdi. Ne başlıyordu burada? Elə ki, qarşılıqlı mübarizə müşahidə olunur. Qapıya qol vurulmuyor. Xeyr. Mərkəzdə və mərkəz həndəvərlərində gedən qapıya istiqamətlənməmiş zərbə yoxdur. Zərbə belə yoxdur. Hələ ki, zərbə var əslində, sadəcə olaraq qapıya doğru zərbə deyilir. Qapı zərbəsində söhbət gedir və qapçı seybi də yoxdur. Bəli, bəli. Və bir görək qapçı yaşlı yoxsa qırmızılardan hansı qapçının seyblərini görək. Thank you.
Məşqin gedişatına əsasən hal-hazırda yaşlılar daha aktiv iştirak edirlər. Amma qırmızılar da, yəni nələr etməyə çalışırlar. Bəli, geriyə çəkilmək fikirləri yoxdur. Nə baş verdi burada? Hal-hazırda qırmızılar müdafiəyə çıxıb yaşlıları. Hücum edirlər. Qapıya zərbə olacaqmı? Qapıya zərbə və gol qırmızılar. Hesabı açır. Sən dedin, sənin bax cavabı verdilər. Sən dedin qırmızılar nəsə yaşlılardan geri qalır. Dedi ki, sən saydığınsa gör qırmızı nə edir. Amma Anar bəy, bəzən belə olur. Yəni qolda qapıçı səhvi varmı? Ona nəzər yetirək. Yəni var idi mi qolda qapıçı səhvi? Düşünürəm qolda ən böyük bir səhv müdafiəçilərin səhvi idi. Çünki o zaman qapıçılıq bir şey yoxdur. Bəli, blok etmədilər zərbəni. Hətta futbolda da olur böyük arenalarda. Birazdan qolun təkrarı gələcək. Bir klub güclü olanda çox bəsir qapıçılıq bir qollar da buraxır. Yəni bu da müşahidə olunur futbolda. Nə oldu? Yan xəttdən yaşıllar topu oyuna daxil edirlər. O da belə deyək də, futbol dili ilə desə, ya qırmızılar minimal hesablı üstünlüklərini davam edirlər. Bəli, bəli. Tam doğru. Hal-hazırda qırmızıların daha bir hücumu. Qapıya doğru zərbə nə olacaq? Və Eşəm Əlmi komandası ikiyə bölünüb və yollaşdı gol. Nə baş verdi burada? Qoldan sonra yaşlılar sanki ruh düşkünü yaşayırlar. Nə baş verir? Yan xəttdən yaşlılar topu oyuna daxil edirlər. Hər an topun zərbəsinə uğraya bilərik. Bəli, bəli. Cəsarət qurban tələb edir. Biraz anlaşılmazlıq baş verdi, ancaq təbii ki, bu futbolda olur. Nə oldu? O dedi mən vuracam, bu dedi mən vuracam, yoxsa nə oldu? Yan xəttdən kimdən topu çıxdığını müəyyənləşdirdilər futbolçular öz aralarında və müəyyənləşdirə bildilər. Onu mən belə başa düşdüm ki, hakimliyə işəm əlmə eləyir. Qırmızıların daha bir hücumu və qolacaq mı və qol? 2-0 qırmızılar öndədir. 2-0. Nə oldu yaşlılara? Yaşlılara nə oldu? Top 9-luğa yönəldi. Hakimi Eşəm Əlim eləyir, onu anlayamadım. Hakimliyi bəli, Eşəm Əlim edir. Eşəm Məmmədov Azərbaycan futbolunun çox önəmli bir simasıdır dostlar. Hal-hazırda mərkəzdən yaşlılar özlərinə gəlməyə başlamaq istəyirlər. Çünki amma oyun başlamaz qırmızılar. Hesab katastrofik ola bilər. Gəlməsələr özlərinə. Bu gedişlə bəli. Rahim məsələn başladır. Rahim Sadıqlı. Bəli və bizə də Baku Sporting-a da müsahibə verib. Bizə yox, Real TV-yə. Baku Sporting-a müsahibə verib. Bizə də verib. Bəli, bəli, mən məsələndən danışıram. Və əlbəttə ki, bu günləri Real TV-yə də müsahibə verdi. Təşəkkürlər onlara da. Yedirtmiş çəkdilər. Qapıçı topu meydana daxil edir. Qırmızılar müdafiədən çıxmağa çalışırlar, ancaq bunu bacarmadılar. Top yan xəttdən meydana tərk edir. Yaşlılar topu oyuna daxil edirlər. Sol cinardan hücumları davam edir, ancaq arada Eşəm müəllimi də görüntüyə düşdü. Eşəm Məmmədov Azərbaycan futbolunun çox önəmli bir simvası. Oyun o qədər dinamik keçir ki, yəni tam bütün fikir oyunda olur. 2-0 hal-hazırda qırmızılar öndədir, yaşlılarla keçindən ikili yoldaşlıq oyunudur. Təbii ki, hər iki komanda Baku Sporting-də. Onlar 9-un 9-a bölünüblər, oynayırlar. Qapçılar kimdir? Qapçıların isimləri yadındadırmı? Mən yaddaş problemi yaşayıram. Qapçılar adlarını bilirsən ümumiyyətlə, yaşlılarda kimdir qapçı, qırmızılarda kimdir? Desə dəyişilir, məsələlərində problemimiz ola bilər. Tamam. Tamam. Qırmızılar yaşlılardan öndədir hal-hazırda. 2-0. Bəli. Və hal-hazırda cərimə zərbəsi təyin olunur. Qırmızılar yerinə yetirəcək. 3-cü top qapıdan keçə bilərəm, amma məsafəyə baxaq. Bəli. Məsafə elə də böyük deyil əslində qalsa. Yoxsa yox. Hardasa 20 metr olar. Vura bilər. Oradan qapıya istiqamətləri qıpıltı bir zərbə edə bilər. Düşünürəm, gol ola bilər. Gəlin görək kim vuracaq. Fitdən sonra məhz ənənəvi olaraq cərimə zərbəsi yenidiləcək və zərbə! Ancaq burada blok edirlər. Müdafiəçilər topu qaytarır. Bəli, ancaq qırmızıların hücumu davam edir. Hal-hazırda qırmızılar. Üçüncü topu axtarırlar. Gəlin görək nə baş verdi. Yerək olan futbolçu var. Yaşlılar topu çıxardırlar. Qırmızılar isə top bizə tərəf gəlir. Top qırmızılarda meydanı tərk edir. Out. Bəli, Rahim Sadıqlı yenə də topu alma xeyir. Xeyir, qırmızılar məhz topu meydana daxil edirlər.
Geleceğin Neymar'ı, İbrahimovic'i, Messi'sini ötürü, Ronaldo'sunu ötürü. Tabii ki bunlar geleceğin ulduzları. Belki. Ne oldu orada? Seferdinemse değişiklik baş verir. Rahim Sadıklı meydanı terk edir. Onun evvelsi neyse meydana. Uzaktı bizim şahsi mövkimiz uzaktı. Uzaktı yani. Bunu... Böyle diyelim de o stadyoda değil. El, ele tokunuş ve penaltı alacak mı? Penaltı alacak mı? Söz diyor. Bizi de yakışır bu. Stadyoda değil. Meydançaya 5 nömerli futbolcu Rahim Sadıklı çıkır ve bu herkes gelir. Biz göreceğiz. Burada ne başlıyor diye. Ama penaltı olacak mı? Ve diyesen erişen Mehmetov penaltini tayin edir. Böyle 11 metre tane olur. Tabii ki bu 11 metre değil. Haradasa tahmini 7 metre olar. Yaxşı, kim vurur topu? Gel baxaq. Gəlin biraz rakursu yaxınlaşdıraq və kimin vurduğunu müəyyənləşdirə bilək. Kim vuracaq? Üçüncü qolu kim vuracaq? Qırmızılar penaltini yerinə yetirəcəklər. 3-0 olacaq mı qırmızılar? Qapçı sevi istəyirəm mənə görə. Qapçı isə çox təcrübəli qapçıdır. Zərbə. Gol, gol, gol. 3-0. Amma qapçı qaytarmışdım orada. Nə oldu? Bəs qapçı mövqe səhv elədi və tez tələsi qapısından çıxdı belə deyək. Yəni biraz təcrübə amili burada önəmlidir. 3-0. Deyirəm, nə hesab katastrofikə gedəcəyini. Nə olacaq bilmirəm. Amma oyun başlayanda mən tam əksini düşünürdüm. Çünki bu da sənə bir cavab olsun. Bu da sənə bir cavab olsun. Yaşlılar daha aktiv oynadılar. Sadəcə olaraq həmin o birinci gol ruhdan saldı yaşlıları. Amma oyunun axırına da çox var və düşünürəm ki, yaşlılar geri dönüş edə biləcəklər. Comeback olmayacaq, onu gözləmə. Yanar mənim. Ya, 3-0, inanmıram. Yəni, futbolda hər şey olur. Daha böyük hesab olmasın da, comebacki gözləmə. Biz o möhtəşəm comebacki, yəni, yanınızdadır, Barcelona pasajı. Sən onu elə birinci və axırıncı dəfə görmüşsün. Da görməyəcəksin, çünki o Barcelona. Qapıya doğru zərbə. Neyse, futbolumuzdan da aşağı, 3-0. Burada zərbə oldu, ancaq top qapı çərçivəsinə doğru getmədi. Yan xəttdən top meydanı tərk edir. Yəni yaşlılar topu meydana daxil edirlər. Bu U11 komandasının məşq prosesidir. Onlar ikiyə bölünüb yoldaşlıq maçı keçirdilər əziz dostlar öz aralarında və amma şənbə və bazar günləri müvafiq olaraq U13 komandamız yoldaşlıq oynayır və U11-12 komandamız sabah yoldaşlıq. Qırmızıların hücumu hal-hazırda və top qapı tirə deyir. Çox möhtəşəm. Top dirəkdən qayıtdı. U11-12 komandamızın müvafiq olaraq sabah yoldaşlıq oyunlarını yaşlılar çıxmağa çalışırlar ancaq bunu. Çox təəssüf ki, bacara bilmirlər. Yan xəttdən qırmızılar topu meydana daxil edirlər. Top mərkəzə doğru istiqamətlənir. Qırmızılar sağ cinadan cümünü adama metirlər. Yaşlılar çıxmağa çalışırlar ancaq və gol. Bu da 4-cü gol. Mən sənə dediyim proseslər cərəyan eləyir. Deməli, hər həftənin şənbə və bazar günləri Baku Sportiv U11-12-13 komandaları müvafiq olaraq yoldaşlıq maçları keçirdir. Həftənin 1-ci, 3-cü, 5-ci nəsə öz müvafiq məşq proseslərini davam etdirirlər. Keçirdirlər. Bəli. 4-0 qırmızılar yaşlıları darmadağın edir. Müdafiəçi topu uzalaşdıra bilmir və Kobu Çəfə yol verir və bu arada yaşlılar yenə də müdafiədən çıxmağa çalışırlar. Qırmızıların pressingi öz bəhrəsini verir. Öz meydançalarından çıxa bilmirlər, öz tərəflərindən çıxa bilmirlər bəli, yaşlılar. Bəli, öz tərəflərindən artıq 2 yəni, goldur ki, çıxa bilmirlər. İstiqamət ancaq o tərəfdədir. Yəni onlar sağ tərəfdən bu yana top gəlməyib. Yəni biz tərəfə ümumiyyətlə top gəlməyib. Bəli. O yanda gedir ancaq oyun. Küncdən zərbə. Nə baş verir? Küncdən zərbə. 5-ci golun iyi gəlir. Düşünmürəm. Gəlir, gəlir, iyi gəlir. Qapıya doğru zərbə olacaq, amma bəxtəyir, topa toxunan olmur. Ya, bu dəfə Anar Bəysin dediniz. Yox, gələcək. Yox, qardaş, oyunu gedir elə, 5-ci top gələcək. Mən amma bu tərəfə topun gəldiyini görməm. Yəni, sanki stadion yarıdır. Yəni, ora kimidir stadion, bura yox, tək qapı gedir ora. Hal-hazırda qırmızıların hücumu və top hücum edən komandanın əlinə dəyir. Qırmızıların əlinə dəyir yəni. Və sərbəst zərbəni yerinə yetirəcək yaşlılar. Qırmızı və yaşlıların görüşündə 5-0-a doğru getmir elə ki 4-0-dır. 4-0-dır, bəli. Və siz nə düşünürsünüz? Yəni yaşlılar isə olmasa 1 gol vura biləcəklər mi? Mən 5-ci gol gözləyirəm. Bilmirəm, bəlkə 5-1 ola bilər, amma 4 yəni 5-ci gol gəlir. Nəsə iyi gəlir bunun ha. Yaşlıların qapıçısı müdafiəçi ilə oynayır. Nəzərə alıb tərəfə tərəf ümumiyyətlə gəlmir. Ha, yavaş-yavaş. Hücum getdilər o yaşlılar. Getsə gol gəlir. Gəl görək nə olur. Xeyr, topa çata bilmədilər. Gəlmədi, çatmadı. Yaşlıların daha bir hücumu. Ancaq mərkəzdən topu üstünlüyü belə deyək qırmızılar ələ aldılar. Yenə. Yaşlılar sağladın. Zərbə. Oy oy oy, zərbə və top. Yan tərəfdən də. Bəli. Top qoru sirkələdi amma kifayət. Yaşlılar topu meydana daxil edirlər, qapıçı. Qırmızılar müdafiədən çıxmağa çalışırlar. Yaşlıların hücumu, qırmızılar mərkəzdən hücum edirlər və kontratakada. Əks hücuma! Əks hücum da tutdular, ancaq müdafiəçilər sayıq oldu. Dedi ki, müdafiəçilər də
Ve baş verir burada. Özüşlerini bilirler. Bu arada Solcunak'dan yaşlılar topa çatabileceğim ancak topu Solcunak rakip için sakladı. Yollar benim dediğimi eleyeceğiler. Sen dediğimi bunu göreceksin. Çünkü ben demişim bir 4-1 olmayacak. 5-0 olacak ama herhalde gelin göreni olur. Artık meydan çalsak tarafına doğru getir. 5. kola doğru getir. Gelin göreni neler baş vereceği. Hayır top ya. Hiç de olmadı. Filerimiz de göğde kaldı. Beli. Ve yine de kırmızılar. Auto yönetirler. Hazırlaşır oyuncu. Dikkatle bakır. Boş aslan oyuncu aktarır. Ötürməsini yaşlılar verir və topa çata bilmir. Çox təəssüf ki, ancaq müdafiəçi. Yaşlılar elə oynayırlar ki, elə bilirlər ki, onlar 2-1 udurlar sanki. Bəli, sanki üstünlük onlardadır. Yəni gol vurmaq lazımdır. Yox, amma əslində gərginlik müşahidə olunur çünki müdafiədən çıxa bilmir yaşlılar və bunu da biz artıq son 2 golda müşahidə edə bilirik. Ona görə söyləyirəm ki, yaşlılar elə oynayır ki, sanki 2-1 udurlar. Qardaşım, gol vurmalısan, 4-0-dır. Qırmızılar yan xəttdən top oyuna daxil etməyə hazırlaşırlar. Nədənsə çox fikirləşir oyunçu. Fikrə getdi, bir qədər dedi körpələr, 5-ci gol gələcəkmi? Yox, gəlmir. Xeyr, qapıya zərbə olmadı. Yaşlılar bu arada. Nəsə eləmək istəyir. Topu altdan yenitirdilər. İndi yaşlıların əks hücumu ola bilər. Ancaq bunu istəyəcəksiniz məni, yoxsa Rəsulu? 2-nin 4-ə getdi burada. Təbii ki, yaşlılar 2-nin 4-ə edə bilməzdilər əks hücumu. Biraz qeyri-mümkündür. Qolu gəlir, qolu gəlir. Top yaşıllarda. Rahim topladı və Rahimə qarşı qayda pozuldu. Arxada müdaxilə var idi. Qırmızı qədə qədə. Xeyr, yəni burada təbii ki yoxdur, çünki bu məşq prosesində olan bir qarşı durmadır. Cərimə zərbəsi yenitiləcək. Fuad cərimə zərbəsini yenitiləcək. Fuad Muradov hazırlaşır. O deyil, tamam, yox. İndi hazırlaşır qapıya doğru birbaşa zərb olacaq mı yoxsa amma xeyr. Və ələ toxundu mu? Bəli, ələ toxundu. Penalt kimi? Xeyr, cərimə zərbəsi. Yaşlıların əlinə dəydi. Qırmızıların əlinə dəydi. Qırmızıların əlinə dəydi cərimə zərbəsi, amma 11 metrənin içində olmadığını görə penalt olmadı, bəli məsələdir. Təbii ki. Rəsulun dilinə isə 7 metrədir. İndi daha bir cərimə zərbəsi yenitirəcək Fuad. Hal-hazırda Ruslan 93 idman kompleksində 11 komandasının məşqi. Qırmızı və yaşlılar bir komanda ikiyə bölünür və məşq prosesində yoldaşlıq oyunu keçirdirlər. Cərimə zərbəsi yerinə yetirilir. Qapıya doğru zərbə və yenə də müdafiəçi qayıtdı. Bir də top indi qırmızının əks hücumu. Əks hücumla keçirlər. 5-ci qol deyil. Yox, yox, yox. Və burada əks hücum zamanı qırmızılara qarşı qayda pozuldu. Tamam, pozuldu. Gəl görək. Əslində vərəqəli oyun olsaydı burada məncə sarı vərəqə. Qırmızı vərəqə. Niyə sarı vərəqə? Xeyr, sarı vərəqə çünki əks hücumda qaydanı pozmuşdu. Mən bu qırmızılardan 5-ci gol gözləyirəm. Buna taktik qayda pozuntusu deyirlər. Qırmızıların əks hücumu. 5-ci gol gəlir. Sağ cınaqdan hücum və qapı qarşısına türmə. Xeyr, top boş, bu dəfə boş, boşuna qapının xərclənlər getdilər. Boşuna hücum xərcləndi. Rəsul sizdən bir gol gözləyir, mən də 5-ci gol gözləyirəm. Rəsulun komandası 4-0 tutur. Çünki Rəsul başlayan dedilər ki, qırmızılar, yaşlılar belə eləyəcək, elə eləyəcək, amma ortada bir şey yox. Xeyr, mən qırmızılara azır keçd eləyirəm sözün açığı. Bən niyə deyirdin yaşlılar belə elədi? Yəni, sadə olaraq bu mənim şəxsi fikrimdir. Hesab dəyişəndə 4-0 olur, nə eləyəcəksən yəni? Yaşlıların qapısı indi hal-hazırda topu daxil edirlər, müdafiəçilə oynadı. Bu Rahim Sadıqlıdır. Rahim Sadıqlı. Bizə tərəf gəlir. Top ona meydan tərk etdi. Qırmızıların hücumu hal-hazırda 5-ci qolun iyi gəlir. Sağ cınaqdan hücum. Ötürmə olacaqmı? Topu itirirlər yaşlıların əks hücumu. Yaşlılar 2-nin 3-ə gedir. Qapıya doğru zərb olacaqmı yoxsa ötürmə? Baxaq. Və burada topu sadəcə olaraq itirdi. Heç də olmadı. Qırmızılar hücum edir. Qırmızılar. Və altdan yaşlılar. Bu oyun içində niyə gedəcəm mən çox maraqlıdır. Yəqin ki 1 saat gedər və ya da 40 və 45 dəqiqə. Az olar. Amma məşq də oldu, yəni 15 dəqiqə məşq, adətən 45 dəqiqədə oyun gedir. Oyun olan zaman, yəni söhbət təbii ki məşq prosesindəki olan oyundan gedir. Rəsm oyunlardan yox. Bu arada yaşlılar out
xəttindən. Tem düşdü aşağı oyunda. Topu meydana daxil və bəli tem düşdü. Yaşılların zərbəsi və qapıçı topu. Qapıçı save-i gördü nəhayət. Save olmadı. Yəni top düzəsinə gəldi. Çox yüngül bir top idi. Tutdu, qardaşım onu tutmayıta bilərdi. Yəni pas idi bu demək olar. Qırmızılar, qırmızılar, qırmızılar. 5-ci topu eşidin məni. Qırmızılar hücum edir. Sol cərdan qırmızılar hücumu. İçəri də batırma olacaqmı yoxsa keçəcək? 5-ci gol. Ötürmə vermədi. Zərbə və top qapının üstündən keçir. Zərbəni yerinə yetirən isə heç nə də baş vermədi burada. Heç nə baş vermədi. 4-0 qırmızılar öndədir. Baku Sporting 11 komandasının məşq prosesindən görüntülər. Qırmızılar yenə də hücum edir. Sol cınaqdan mərkəz doğru ötürmə. Ancaq yaşılların mərkəz müdafiəçisi topu qapı da doğrusu meydançadan çıxardır. Oyunda fərqlənən kimsə söyləyə bilərsən ki, bu möhtəşəm oynayır hal-hazırda. Barı ilə gözlədə. Aktivli, yəni komanda oyunu gedir. Komanda oyunu gedir sözün açıq, amma fərdi oyunu götürsək, aktivlik məhz Rahim Sadıqlıda müşahidə olunur. Həmişəki kimi. Bəli. Amma Rahim Sadıqlı da tək qaldığına görə çox vaxt top yan xəttdən meydan tərk edir. Top məsəndə olanda. Bu da təbii ki, komanda oyunun olmamasından irəli gəlir. Və yaşlılar orada çox kobud səhvə yol verə bilərdər, çünki qapçıya ötürmə etdi. Halbuki qapçının ətrafında 2 qırmızı cümçü var idi. Bu cür riskə ötürmə olmaz. Yaşlılar tək hücumçu ilə qalıb və təbii ki, top meydanı tərk edir. Qırmızılar topu meydan daxil edirlər. Yaşlılar hal-hazırda əks hücum edirlər. Ancaq Seyddən Seyd top itirdi. Və Seydi də qeyd etmək olar. Babakiyev Seyd məhz bu futbolçu da Baku Sport TV-yə müsahibə verən şəxs. Bəli. Hə. Qırmızılar oyunda da daxil edirlər. Tembi salmaq olmaz aşağı. Əsas qızı Tembi qırmızılarsa alır, çünki onlar 4-0 öndədirlər. Hər halda onların onlara sərf edir bu hesab və bu arada qırmızıların zərbəsi top bəli, gücdən zərbə. Gücdən zərbə. Bəli, bəli. Topun müdafiəçiyə deyib dəymədiyini müəyyənləşdirdilər. Eşən Məmmədov statistiklarını verir. Gücdən zərbə yetirilir. Topa toxunan olacaqmı? Seyf oldu. Seyf yoxsa? Daha bir zərbə ancaq qapıçı seyf etdi. Qardaş, məni eşitmirlər bunlar. 5-ci qol istəyirəm. Yox, yəni hesab fərqli ola bilər. Ancaq yaşlıların heç olmasa bir qol vurmasına mən inanıram. 5-ci topu gözləyirəm. Ondan sonra ola bilər qarşı tərəf nəsə eləsin. Bir qol vurmasına üzr istəyirəm. Yaşlıların bir qol vurmasına yəni inanıram. 5 qol buraxa bilərlər. Sən inanmağında ol, mən də 5-ci qol gözləməyimdə. 4-0 qırmızılar öndədir. Yaşlılar nə edəcək? Heç də eləmədi. Tezdən qırmızılar qayıtdı. Qırmızılar hücum edəcək. Rahim Sadıqlı. Sadıqlı. Arada blok etdi və hücumçunun xeyr, topu öz komandasına qazandırdı Rahim Sadıqlı. Top yenə də Rahim Sadıqlıdadır və yan xəttdən məhz o top meydana daxil edir. Nəticədə heç nə olmadı əslində qalsa. Çünki 5-ci gol gəlmədi. Hamımız gəlirik bura. Nə olur? Eşən Məmmədov nə nəsə olur? Deyəsən Eşən Məmmədov öz taktik gedişatını dəyişir və futbolçulara bunu izah etməyə çalışır. Yerdə oturun deyir. Aha, məhz səhv etməmsə ilk hissənin bitdiyi bildirir yoxsa? Vaxta səsən sanki məşq artıq bitir, çünki məhz sol tərəfdə biz o bir komanda. Bəli, Fərid Məmmədovun komandasını meydana daxil olduğunu görürük və çox güman artıq Elşən Məmmədovun komandası. Biz onda flash müsahibələrə doğru gedək, görək kimdən nəsə uğraya biləcəyik. Hal-hazırda flash müsahibə verməmişdən öncə gəlin Elşən Məmmədovun taktik gedişatını qulasaq. Mən yaxşı oynayıram, sən mənə niyə vermədin? Mhm. Sən yaxşı oynayırdın, mən pis oynadım. Mhm. Mən baxıram, kim yaxşı oynayır. Kim yaxşı oynayır, eləyətdə oynayır. Mhm. Kim məşqdə mübarizə aparır, kim nizam intizamlıdır, o da oynayacaq. Mhm. Rahim, topu qırağın vurma. Söhbətli yığışdı. Al, sən xeyrə deyin, topu qırağın. Sabahlar hakim sənə sarı verəcək, bir dənə deyəcəksən, qırmızı verəcək. Komanda qalsa bir nəfər az. Doğru. Birinci növbədə nizam intizam olmalı. Uşaqlar. Bura sağlamlıq mərkəzi deyil. Bura futbol komandası.
Gelersiniz burada istediğinizi yürüyersin. Eşitmeyeyim kimsə birbirine irad tutsun burada. Sən yaxşısan, mən pisəm, mən pisəm, sən yaxşısan. Eyvah. Hamımız eyni səviyyədəsiniz. Heç birisi yedirsən. Doğru. Bu çok hoşuma geldi mənim bu yanaşma. Hər birisi yedirsən oynaya bilərsiniz, səmində de oynaya bilərsiniz. Doğru. Yani ronçu yok ki, mən deyəm ki, yok. Bu oynayaca o birisi reyfiyyatda oturacaq. Mükemmel. Hamımız eyni səviyyədəsiniz. Doğru. Büyükü günə kim güçlüdür, sabah oyun olacaq. Sabah günə kim güçlüdür, oynayacaq. Süper yanaşma. Ola bilər. Bizim texnikamız olmaz. Ola bilər. Bizim sərbəmiz ola bilər. Ama bizim nizam-intizamımızı və həvəsi heç kim əlimizdən ala bilməz. Mübarizliyimizi heç kim əlimizdən ala bilməz. Ən azından mübarizə aparmalı. Görmüyüm ki, Ayxan, sonra sən Elgiz. Elgiz tadır. Elgiz, Ayxan, Hücum Eylülçülər, Loğman. Sonra kim var? Fuad. Eşəm əlimin vacib taktiki girişlərini oyundan sonra eşidirsiniz və sol tərəfdə artıq stadionun 12 komandasının məşq prosesi Fərid Məmmədovun başlayır. Flash müsahibələrdən sonra biz ora doğru yönələcəyik. İkinci videomuzda, amma birinci videomuzu yekunlaşdırmaq üçün az sonra flash müsahibələr bölümündə biz sizdən qayıdaq bu tərəfə, çünki o tərəfə biz ikinci videomuzda keçək. Mən 12 komandasının məşq prosesinə qayıdacağıq. 12 videomuzda, ikinci videomuzda sizlə 12-nin məşq prosesindən danışaq. İndi biz bu tərəfə görə nəyisə uğurlaya biləcəyimi Eşəm Məlimdən, hələ ki Eşəm Məlimin taktiki danışıqları davam edir. Fərid Məmmədovu işləyirsiniz, hərəkətdə olun söyləyir. 12 komandasının məşq prosesi. Videomuz çok uzun olmasın diye evet dostlar, biz yavaş yavaş videomuzu sonlandıracağız. Bu videomuzu kifayet kadar da dakika var. Neçe dakika? Gelin bakalım göreyim. 28 dakika. 28 dakika. Ona göre de biz birinci videomuzu birazdan yakınlaştıracağız. 4 vuruldu kırmızılar, yaşlılara. Bəli, bəli. Ne oldu? Ama siz 5. gol gözlediniz. O da olmadı. 4 vur kurtardı. Yani oyun başladığında dedin ki yaşlılar belirleyecek, belirleyecek ama ilk günde yaşlılar unuttu. Uduzdu. Yaşlılar kızdı bir de. Başın sağ olsun. Ne oldu? Biz bu yandan hiç uğrayabilmedik. Uğrayabilmeyeceğiz. Videomuzu yakınlaştıra. İslam sen, bir de sen. Peki. Bəli, devam edin Anar Bey. Deməli, əziz dostlar, mən kırmızıları tuturdum. Rəsul Xalqov yaşlıları. Oyun başlayanda Rəsul iki yaşlılar kalacak. Bilim yok. Rəsul aklınız vermişti. Ki yaşlılar udacaq. Mən dedim qırmızılar udacaq. Biz baxaraqda şəhər eləyir deyir. Dörstü qırmızı mən qadır uddu. Siz seçiminizə yanılmamışsınız da. Siz seçiminiz düzgün olmadı. Necə getdi oyun? Maraqlı oldu ama. Maraqlı ne oldu? Size bir söz deyim. Deməli, əslində bu il, 2010-cu illərdə bilirsiniz ki, oyunlar 6-10-cu bir qapçı. Bəli. Ama ki, bildiğiniz gibi gelen sezondan, deməli biz oynayacak 8 futbolcu bir qapçı. Demek olacak 9-u 9-a. 9-u 9-a. Onun göre de biz bizden, belə deyək, bir 6 ay önce başlamışıq. Hazırlaşırsın. Üzərində çalışmada, məşq prosesində, öz aramızda oyunlarda, indi sabah görüşümüz var. Sabah yoldaş görüşümüz var. Ona göre biz indiden başlamışıq planlarımızı ilə qoyduk ki, sentyabrıqlar mənə ki, uşaqlarımız o sisteme uygun olsun. Eşim ben son sualımı vereyim, sizi tutmayacağım, məşq prosesi tutarı, sizi başınıza alamıyorum. Bir neçə ay önce yadınızda ben gelmiştim, hele təzə gelmiştim, söhbət edeyim. İlk məşqə gelmiştim. Onunla bu yana ne dəyişim? Nelerə sezirsiniz? İnkişaf sözsüz uşaq futbolunda bilirsiniz, inkişaf yavaş yavaş. Birden olarak bölgədirik, bölgəlik, təməl məşqləri keçirik, topla davranışları. Uşağın canında da olmalıdır. Sözsüz, istedadlar deyik. Ama ki, biz çalışdıq, biz
maç prosesimizdə top maçlarında bu bir də ki mən sizə deyim də son 5 ay deməzdim son 1 ildə böyüdük son 1 ildə böyüdük var. Bir il öncə mən bura gələndə istəyir kollektiv düz yoldaş görsəndir oynuyorduk, çempionatda oynuyorduk amma belə rəqib komandalarına məsələn müqamət göstərə bilmir. Bəli, böyük inkişaflar, rəqabət göstəririk, hətta rəqib komandalarının bəzilərini yenirik. Düşünürəm ki, sentyabr ortalarına kimi mükəmməl bir sportunu görə bilərik. İnşallah. Beşəm mənim, sizi həmişə yüksəklərdə görəm. Sizə hörmətim sonsuzdur. Məşq prosesləri izlədik, bunlar. Sağ olun, minnətdar. Bir neçə uşaqı da flash müsahibələrdən. Sağ olun, teşəkkür ederim. Əziz dostlar, Rəsulun bərabərliyi ilə biz indi gedirik Rəsul flash müsahibələrə. Gəl mənim yanıma Rəsul. Gedirik flash müsahibələrə. Flash müsahibələrdə kim bizə müsahibə verəcək? Gəl onu qamarlayaq. Əziz dostlar, qaldığımız yerdən davam edərkən flash müsahibələrimizdə birlikdə. Ümid. Dost qrupdur. Mənim dilim uzun edir. Çünki Rəsul dedi ki, sizin komandanız uzacaq. Mən dedim ki, sənin komandanız uzacaq. Qolları kim vurdur? Ay. Meli. Aha. Loğma. Aha. İkisi Meli vurdu. Aha. Birində Hey. Birində Ayxan vurdu. Ayxan. Ayxan vurdu. Necə getdi oyun? Yaxşı. Nə oldu ki, siz 4 vurdu? Nə sizdə nə var idi? Onlarda o yox idi. Ona görə onlar 4 vurdu. Fiziki sizdə güclü idi. Bəli. Maşallah. Nə vaxtı bura gəlsən? Bir həftə olur. Nəsə gəlmişsən bura? Bəli. Haradaydın buna kimi? Sənətçidə oynadım. Bura transfer edərdənsən? Bəli. Ay maşallah. Yaxşı, topu da mənə tərəf gətirirlər, Allah köməklər olsun. Yaxşı, mövqeyin sənin? Orta yarım müdafiə. Orta yarım müdafiə. Bundan sonraki oyunlarda sənə uğurlar az mı görəm? Sabahda oyunumuz var, deyil mi? Bol uğurlar sənə. Mənə flash müsahibə verdiyinə görə təşəkkür edirəm. Sağ olun. Özünə yaxşı bax, yaxşı. İndi qoy Uduzanın suallarını düşdürəm. Coşkun, necəsən? Yaxşı, sən çox. Niyə Uduzuz, ay Coşkun? Nə bilmədim. Nə çatmadı Uduzuz? Nə bilmədim. Sizdə nə var idi ki, onlarda, sizdə onlarda nə baş verdi ki, onlarda onlar üstə yoxdur? Müdafiəniz çox zəif idi, ha? Biraz mükəmmel. Müdafiə zəif idi. Müdafiə zəif idi. Eləyin ki, güclü olsun. Sabah oyunumuz var. Bəli. İndi bir komanda ikiyə bölündü. Amma bundan sonra rəqib komandayla oynayacaqsın. İndi öz aralarınızda elədiyiniz səhvləri bundan sonra eləmir. Yaxşı mı? Bəli. Uğurlar sənə. Nə vaxtı bura gəlirsən? Bir həftəlik ümidlə gəlirəm. Hə, sən də təzə gəlirsən bura. Bəli. Mövqeyin nədir sənin coşkun? Orta hücum. Orta hücum. Hücuma meyilli yarım müdafiəçi gedir və o Rəsul. Bəli, hücuma meyilli. Kimdir sənin bəyəndiyin? Xeyr, çox üzr istəyirəm. Orta hücumdursa bu 9 nömrə kimi gedir. Tam 9 nömrə. Yaxşı, mənə də görüm sənin sevdiyin bir bolsar kimdir? Ronaldo. Al, kimə də soruşuram, bir Ronaldo. Azərbaycanda bir.